Bakının Nizami rayonunda 1990-cı il təvəllüdlü Cavid Palermo klubunun mühafizəçisi Yusifi bıçaqlayıb. Hadisə ötən ilin dekabrın 6-sında Nizami rayonundakı Palermo klubunda baş verib. Cavidlə klubda mühafizəçi işləyən Yusif arasında mübahisə düşüb. Mübahisə zamanı Cavid Yusifin onu yumruqla zərbəsi vuraraq sağlamlığına yüngül dərəcəli bədən xəsarəti yetirməsinə əsəbləşib və qisas almaq niyyəti ilə üzərində olan ov bıçağı ilə onun bədəninin müxtəlif nahiyələrinə bir neçə zərbə vurub. İstintaq orqanı tərəfindən Cavidin barəsində Cinayət Məcəlləsinin 126.1-ci qəsdən sağlamlığa ağır xəsarət yetirmə maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirlənən şəxs qismində ifadə verən Cavid ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, 5 dekabr 2022-ci ildə saat 22 radələrində Ramana qəsəbəsində yerləşən Vegas adlı kafedə pivə içib, saat 2 radələrində kafe bağlandıqda içkiyə davam etmək məqsədi ilə Neftçilər metro stansiyasının yaxınlığında yerləşən Palermo klubuna yaxınlaşıb. Saat 3 radələrində kluba daxil oldum. Giriş qapısının sağ tərəfində yerləşən 7-ci masada əyləşdim. Yaxınlaşan qadın ofisiantdan pivə gətirməsini xahiş etdim. Klubda mənim əyləşdiyim masadan əlavə 2-3 stol müştəri var idi. Müştərilərin əylənməsi üçün canlı olmayan musiqi birləşdirilmişdi. Yenidən ikinci dəfə pivə sifariş verdim deyə Cavid ifadəsində göstərib. Təqsirin şəxsin sözlərinə görə saat 5 radələrində onun masasına xidmət edən ofisiantdan hesabı istəyib. Ofisiant bardan hesabı öyrənməklə mənə yaxınlaşdı və 100 manat verməli olduğumu bildirdi. Etiraz edərək 2 bakal pivənin 100 manata olmadığını, pivələrin klubda satılması nəzərə alınmaqla maksimum 10 manat qiyməti ola biləcəyini söylədim. Ofisiant bara yaxınlaşaraq hesabı ödəməyəcəyimi bildirdi. Klubun 3 əməkdaşı ofisiantla mənə yaxınlaşdı. Onların içəridə bir hesabı ödəməli olduğumu dedi. Bir daha hesabı ödəməyəcəyimi söylədikdə həmin bir nəfər kənara çəkilərək söhbət etməyi təklif etdi. Onlarla kənarda yerləşən kiçik otağa daxil olduq. Masanın baş tərəfindən sonradan adı mənə Yusif kimi məlum olan şəxs oturmuşdu. Mən divanda əyləşdim. Həmin şəxs hesabı ödəməli olduğumu dedi. Mən yalnız içmiş olduğum spirtli içki pivənin qarşılığı olaraq 10 manat ödəyə biləcəyimi bildirdim. Yusif bir daha pulu ödəməli olduğumu təkrarladı. Artıq sözlə mübahisə yarandığından Yusif baş nahiyəmdən yumruqla vurmağa başladı. Mən yerə yıxıldım. O təpiklə baş nahiyəmdən vurmağa davam etdi. Ünvanıma nalayiq ifadələr işlətdi. Yusifə gücümün çatmayacağını gördükdə üzərimdə olan bıçağı gödəkçəmin cibindən çıxardım. Ona bir neçə zərbə vurdum deyə təqsirlənən şəxs ifadəsinə belə yekun vurub. Zərər çəkmiş Yusifin sözlərinə görə dekabrın 6-sında adı ona sabit kimi məlum olan müştəri qismində gəlib və 7-ci masada əyləşib. O 3 stəkan viski, 1 ədəd Red Bull, 1 qəlyan və 2 musiqi sifariş verdi. Onun ümumilikdə hesabı 100 manat təşkil etdi. Ofisiant Cavidə hesabı 100 manat etdiyini bildirdi. Cavid isə hesabı çox olduğunu ödəmək istəmədiyini söylədi. Odur ki, ofisiant mənə yaxınlaşaraq bu barədə məlumat verdi. Mən də Cavidin yanında oturub hesabı niyə ödəmək istəmədiyi ilə maraqlandım. O hesabın bu məbləğdə olmadığını bildirdim. Cavid keçib sakit bir yerdə söhbət etməyi təklif etdi. Klubdakı kiçik otağa keçdik. Mən baş tərəfdə, Cavid isə qapıdan girdikdə sağda divanda əyləşdi. Söhbət başladıqda Cavid Ramanada yaşadığını, qarşısına hər hansı bir şəxsin çıxa bilmədiyini, içmədiyi içkilərə görə hesabın alınmasının doğru olmadığını şərt şəkildə bildirdi. Aramızda sözlə mübahisə başladı. Cavid divandan qalxaraq mənə tərəf gəlmək istədi. Yumruqla Cavidin baş nahiyəsindən bir zərbə vurdum. O cibindən bıçaq çıxararaq mənə tərəf gəldi. Mən bıçaqla qorxutmaq istəyirsən dedim.
O bıçağı döş qəfəs nahiyəmdən yönəldərək ardıcıl 3 zərbə vurdu. Bıçağı almaq istəyərkən sağ baldır nahiyəmdən də xəsarət yetirildi. Bıçağı almağa müvəffəq olduqdan sonra sol əlimlə Cavidin baş nahiyəsindən yumruqla 2 zərbə endirdim. Huşum özündən getdi, bir anlıq divana yıxıldı, deyə zərər çəkmiş ifadəsində göstərib. Zərər çəkmiş deyib ki, klub əməkdaşları otağa daxil olduqda onun bədəndən qan axdığını görüb və təcili yardıma zəng vurublar. Xəstəxanaya çatdırıldım, əməliyyat olundum, deyə zərər çəkmiş ifadəsinə belə yekun vurub. Bu cinayət işinə Bakı Ağır Cinayətlər Məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Cavidin barəsində Cinayət Məcəlləsinin 70-ci şərti məhkum etmə maddəsi tətbiq olunub, ona 2 il sınaq müddəti olmaqla 3 il 6 ay şərti cəza təyin olunub.